Salam dostlar, Binə qəsəbəsi İmam Həsən məscidinin yaxınlığında 2 sotda 120 kvadrat 4 otaq evimiz çıxıb satışa. Gördüyünüz evimizin həyətidir. Yan hissəsidir. Orada əl damı kimi kombi yeri o da yerləşibdir. Evimiz 7 daş kürsüdədir. Cüt daşla tikilib. Bu podvalına girişdir. Daxil olalım, evin içi ilə də tanış olalım. Girən kimi sol tərəfdə qonaq otağımızdır. Sağ tərəfdə mətbəximizdir. Bu bizim bir yataq otağımızdır. Genişliyin yəqin görə bilərsiniz. Bu ikinci yataq otağımızdır. Bu üçüncü bir yataq otağıdır. Bu da sanitar sanuzelimiz bir yerdə. Evimizin qiyməti 67 min manatdır. Real alıcı endirim olunacaq inşallah.